Hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində mühakimə edilən sabiq icra başçısı William Hacıyevin oğlu prokurorluq orqanlarından xaric edilib. Lent Azın APA-ya istinadən verdiyi məlumata görə, Qubadlı rayon prokurorluğun əməkdaşı Məhəmməd Hacıyev tutduğu vəzifədən azad edilib. Baş prokurorluğun mətbuat xidməti faktı APA-ya təsdiqləyib. Qeyd edək ki, William Hacıyev Dövlət Təhlükəsizliyi Xidmətinin əməliyyatı zamanı həbs edilib.